27 iyun 2025-ci il bir təcili xəbəri diqqətinizə çatdırıram. Dəyərli izləyicilər, onu əvvəldən deyim ki, Yasamaldakı baş verən partlayış Alov zavodunda baş verməyib. Bu, Cəfər Cabbarlı adına kinostudiyanın arxa tərəfində yerləşən ambarında baş verib. Xəbərə diqqət yetirək, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev Bakının Yasamal rayonunda baş verən partlayış və yanğın hadisəsi ilə bağlı ictimaiyyətə açıqlama verib. O bildirib ki, paytaxtın Yasamal rayonunda yerləşən Cəfər Cabbarlı adına kinostudiyanın pirotexniki vasitələr saxlanılan ambarında partlayışla əlaqədar olaraq polis əməkdaşları dərhal əraziyə cəlb olunub. Hal-hazırda təhlükəsizlik tədbirləri həyata keçirilir. Elşad Hacıyevin sözlərinə görə ilkin məlumatlara əsasən hadisə nəticəsində vətəndaşlar arasında xəsarət alan olmayıb. Ərazi tam nəzarətə götürülüb, xidmət təşkil olunub. Dəyərli izləyicilər, son dəqiqə məlumatında isə artıq yanğının söndürülməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyi rəsmi məlumat yayıb.